Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bilirsiniz ki, dünənləri 10 saatlik görüşdən sonra artıq ateşkəs imzalanıb. Günləri saat 12-dən ateşkəs elan olunub və Azərbaycan tərəfi ateş at erməni tərəfinə. Amma Ermənistan silahlı qüvvələri Azərbaycanın mövqelərini ateşə tutublar. Bəli. Əziz Azərbaycanlılar, İlham Əliyev vətən xainidir. Bunu kim necə istəyir, başa düşsün. Bugünləri ordunun irəlilədiyi vaxtda ateşkəs imzalayırsa, deməli bu insan Vladimir Putinin şəxsən elə dabanının altını yalayır. O, ASTV-də çıxıb kişilənmə ilə deyildi. Kişi odur ki, dediyi sözə əməl eləsin. Amma İlham Əliyev hələ kişi olmağına çox var. Bizim bugünləri cavan, gənc, qəhrəman Azərbaycan evlaqlarımız şəhid olub. Bu birbaşa Azərbaycan xalqına xəyanətdir. Azərbaycan xalqı bunun hesabını İlham Əliyevdən sormalıdır. Və İlham Əliyev bütün hüquqi müstəvilərdə, beynəlxalq arenada cavab verməlidir ki, nəyə görə günləri ateşkəs imzalayırsan? Bəs müharibə deyirdi, plan yerləri almışıq deyirdi. Və nə oldu? İrəliyən ordunu saxlayırlar mı? Heç vaxt saxlamırlar. İrəliyən ordu irəliyib, gedir Qarabağda da Azərbaycan bayrağını sancır. Amma sən bunu etmədin. Çünki sən xainsən. Sən bunlara görə İlham Əliyev cavab verməlisən. Azərbaycan xalqı, bizim bir çıxış yolumuz var Qarabağı azad eləməyə. O da bu hakimiyyəti devirib, xalq hakimiyyəti qurub, bəli, ondan sonra biz Qarabağı azad eləyəcəyik.